biz indi elə təhlükəli hadisələrin müasirləriyik ki, gözümüzün qarşısında faktiki 3-cü dünya müharibəsinin ilkin mərhələsi və ya onun ayaq səslərinin eşidildiyi mərhələni biz yaşayırıq. Hər zaman bu münaqişə daha da böyüyə bilər. İndi artıq Avropanın mərkəzində təqribən 1 milyonluq ordu üz-üzə vuruşur. Bax, günümüzdə heç kim bunu 2 il, 3 il bundan qabaq təsəvvür edə bilməzdi ki, demək, 2-ci dünya müharibəsinin başa çatmasından ardasa 80 il sonra Avropanın mərkəzində 1 milyonluq ordu, yenə də aviasiya ilə, artilleriya ilə, 100 minlərlə binaları dağıdacaqlar, 100 minlərlə insan bir-birini qıracaq. İndi bugün o baş verir. Və hətta bu da kifayət eləmir. Artıq Rusiya rəhbərliyi neçənci dəfədir ki, nüvə silahı ilə dünyanı şantaj edir. Nəyə görə tez-tez nüvə silahından adını çəkirlər, təlim keçirlər, taktiki nüvə silahından istifadəni məşq edirlər, anons edirlər, hədələyirlər. Çünki Rusiyanın artıq başqa vasitəsi qalmıyor. Adi silahların, nüvəyə qədər ki, silahların hamısından istifadə olunur. Bütün raket sistemlərindən, aviasiyanın ən müasirlərindən, bütün demək olar ki, o ağır bombalardan, hər şeydən Rusiya istifadə edir və Ukrayna ilə faktiki bacara bilmir. Təbii ki, bu tək Ukraynanın hünəri deyil. Ukraynaya edilən yardımların nəticəsidir. Ukraynaya verilən qərb silahlarının nəticəsidir. Amma vuruşan Ukraynalılardır. Canını qurban verən, Rusiya ilə bu ölümdürüm savaşında özünü qurban verən Ukrayna ordusudur və onlar bunu bacarırlar və Rusiya indi dünyanı nüvə ilə şantaj edir. İndi yox, bir ildən artıqdır ki, dünyanı nüvə ilə şantaj edir və indiyə qədər bu nüvə şantajına daha soyuqqanlı cavab verirdi. ABŞ-da, NATO-da, digərlərdə. Amma birinci dəfədir ki, NATO baş katibi çox sərt açıqlama verdi. Əlbəttə, daha əvvəl Macron səviyyəsində deyilmişdi ki, o nüvə silahından bizdə də var. Bu deyilmişdi əlbəttə ki. Amma indi NATO-nun baş katibi artıq NATO-nun da öz nüvə silahlarını yüksək hazırlıq vəziyyətinə gətirəcəyini anons elədi. ABŞ-da isə bəzi deməli, nüvə demək, sınavlarının başlanmasından söhbət getdi. Bütün bunların hamısı onu göstərdi ki, NATO artıq bu nüvə şantajının qabağınca qaçmır. Sanki, bəli, sizin də dediyiniz kimi deyirlər ki, yetər bizi nüvə silahı ilə şantaj elədin, biz buna da hazır. Bilirsiniz, mən sizə bir şey deyim, hörmətli izləyicilər. Biz çox eşitmiş, demək, keçmiş sovet adamları xüsusilə, o Sovetlər Birliyində yaşamış nəsil, o zaman çox populyar idi ki, nüvə müharibəsinin qalibi yoxdur, olmayacaq, hamı məhv olacaq. Ondan sonra da 10 illiklər ərzində biz bunu eşitmişik. İndi konsepsiya dəyişir. İndi artıq Rusiya və ABŞ-ın nüvə potensialı da bərabər deyil. Artıq bu günləri bir sıra, demək, simulyasiyalar edilir, kompüter oyunları şəklində və oradan aydın görünür ki, Rusiyanın nüvə potensialının böyük əksəriyyətini elə Rusiyanın öz ərazisində zərərsizləşdirmək imkanı var ABŞ-ın. Və ona görə də indi artıq bu nüvə müharibəsinin güya hər iki tərəfi məhv eləyəcəyi ilə bağlı söhbətlər biraz köhnədir. Bəli, çox ağır faciə olar bəşəriyyət üçün. Allah bütövlükdə dünyanı bu ağır faciədən qorusun, ilk növbədə də bizim millətimizi. Amma hətta belə bir hadisə olarsa, deməli, onun qalibi ola bilər və bu Rusiya olmaz. Nəyə görə belə bir vəziyyət yaranır? Çünki Rusiyanın nüvə silahı da köhnəliyib. Mən xatırlatmaq istəyirəm ki, həmin o nüvə başlıqları da, onların daşıyıcıları da təqribən 40-50 il bundan əvvəl demək, formalaşmış, düzəldilmiş silahlardır. 40-50 il yaşı var həmin o həm nüvə başlıqlarının, həm onun daşıyıcılarının. Daşıyıcılar nədir? Raketlərdir, demək, strateji bombardmançı təyyarələrdir, sualtı qayıqlardır. Bunların hamısı köhnəlidir demək olar ki, çox az bir qismini onun Rusiya modernləşdirə bilib, çox cüzi bir hissəsini. Amma əksəriyyəti köhnə silahlardır və biz Rusiya-Ukrayna savaşında Rusiyanın bu köhnə silahlarının keyfiyyətini görürük. Bunu NATO da görür, ABŞ da görür ki, Rusiyanın həmin o köhnə silahları indi hal-hazırda heç niyə yaramır. Adi silahlarda Rusiyanın yenə az bir qisim, təqribən silahlarının 10%-ni modernləşdirə bilib. Məsələn, bu test haqqında eşitdiyiniz Su-34, Su-35, az sayda olan Su-57 təyyarələri artıq Rusiyanın özünün Sovetdən sonra istehsal elədiyi
demək təyyarələrdir və yeri gəlmişkən pis də deyil. Bunlar savaşda özünü pis göstərmirlər. Xüsusilə Su-34-lər demək özünü yaxşı göstərir F-16-lar gələnə qədər. Əlbəttə ki, keçmiş o Su-27-lərin, Su-25-lərin müqabilində yaxşı təyyarə hesab olunur. Demək, o cümlədən məsələn T-90 tankları düzəldiblər. Başqa bəzi az sayda müasir silahları var, onlar babatdır. O cümlədən həmin bu keçmiş o FAB bombalara indi demək lazerlə, lazer güdümlü başlıqlar düzəldiblər, onu eləyiblər dəqiq silah. Amma o bombaların özü, o raketlər, hansılar ki o Sovetdən qalıb, onlar həddindən artıq nimdaşlaşıb, köhnəli. Onların keyfiyyəti, onların bugünkü döyüş qabiliyyəti çox aşağıdır. Və müasir qərb silahları onları tez sıradan çıxarda bilir. Ona görə də onu Rusiya da yaxşı bilir ki, məsələn, hava hücumundan müdafiə sistemlərini müqayisə edək. Tutaq ki, son aylarda yəqin hamınız görürsünüz, şahid olursunuz, mən o detalları danışmaq istəmirəm. Kırımda demək olar ki, hansı obyekti istəyirsən, Ukrayna həmin obyekti Atakams raketləri ilə vura bilir. Son bir ayın ərzində elə 14 hava hücumundan müdafiə sistemini ya vurub məhv ediblər, ya da ki, ağır xəsarət görədiblər. Hava hücumundan müdafiə sistemlərini. Amma siz baxın, son aylarda xatırlasaz, çox çətin xatırlaya bilərsiniz ki, Kiyevi nə zaman vura bilib Rusiya. Oranı Patriotlar qoruyur. Deməli, Patriotun qoruduğu əraziləri, Ukraynanın hər yerini demirəm. Çünki Ukraynanın ərazisi çox böyükdür, Patriot sistemlərdə çatışmır və ona görə də bəzi demək, vilayətlərə raketlər ata bilirlər. Harada ki, orada Patriot sistemləri yoxdur. Amma məsələn, Kiyevi dəqiq bilirik ki, Patriotlar qoruyur. Yanında da İristeylər var. Amma görürsünüz, aylarla ora bir dənə raket ata bilmir Rusiya. Yəni, həmin Rusiyadır da, həmin silahlardır. Əgər bu özünün hava hücumundan müdafiə sistemi hələ Ukraynaya verilmiş köhnə silahların qabağında duruş gətirə bilmirsə, müasir ABŞ silahlarının qabağında o necə duruş gətirəcək? Mən başqa bir müqayisə də deyim sizə. Bax, biraz əvvəl vurguladım ki, Kırımdakı bütün hədəfləri Atakams raketləri ilə Ukrayna vura bilir. Atakams raketləri hansılar ki, verilib Ukraynaya, onların ən cavanının yaşı 30-dur. Yəni, 30 il bundan qabaq istehsal olmuş raketlərdir. İndi müasir Atakamslar çox-çox üstün keyfiyyətlərə malikdir. Onu Amerika özü üçün istehsal edir. Yəni, bugün Ukraynada istifadə olunan Atakams raketlərinin 30 yaşı var. Ən müasir S-400 Rusiya hava hücumundan müdafiə sistemini vurur, heç xəbəri də olmur. Baxın, texnoloji fərq bu boydadır. Bunu izah eləmək istəyirəm sizə. Ona görə də indi bu nüvə ilə şantaj eləmək də artıq qorxuları çıxıb. Yəni, qərb əvvəl açığı Rusiya ordusunu belə zəif bilmirdi. Baxırlar, demək, statistik məlumatlara, nə bilim, 15-20 min tank, neçə min təyyarə, neçə min raketlər, o cümlədən ballistik raketlər, strateji raketlər, nələr, böyük donanma. Amma indi savaş başlayandan sonra nə çıxdı ortalığa? Baxın, heç Ukraynanın donanması yoxdur, amma Qara Dəniz donanmasında 80 gəmi var idi. 80 gəmi var idi. Bax, bunu, bu maraqlı müqayisədir, bunu sizdən də bölüşəcək. Çünki bu günlərdə indi Cuya, Amerika, Yaponiyaya, Amerikanın Sahil Okeanındakı müttəfiqlərinə qorxu gəlməkdən ötürü, demək, Rusiya orada 40 gəmi ilə və 20 təyyarə ilə hərbi təlim keçirdir. Və Ruslar bunu öz aləmlərində böyük təbliğatına aparırlar ki, görürsünüz, bizim Sahil Okean donanmamız nələrə qadirdir. 40 gəmi ilə, 80 gəmi döyüş gəmisi Qara Dəniz donanmasında vardı. Ukraynanın özünü donanması olmaya, artıq 29-nu o 80 gəmidən vurub, qalanları da hamısı qaçaq düşüb. Bəzilərini yeri gəlmişən artıq Xəzər donanmasına keçirdiblər. Bəzilərini, deməli, Rusiyanın öz daxilindəki limanlara çəkiblər, uzaq yerlərə çəkiblər. Hətta indi Abxaziyada özlərinə sığınacaq hazırlayırlar ki, bəzi gəmiləri də hansılar ki, Ukraynadan qoruya bilsələr, gətirib Abxaziyada gizlətsinlər. Yəni, sən 80 gəmi ilə donanması olmayan Ukraynanın ancaq o pilotsuz, demək, dronlarının qarşısında duruş gətirə bilmirsənsə, 40 dənə hərbi gəmi ilə Güya Sakit Okeanda, ABŞ-a, NATO-ya, Yaponiyaya, Cənubi Koreyaya meydan oxuyacaqsan, gülüş söhbətdir. Bunu da o mənada deyirəm ki, nəyə görə qorxmadılar, deməli, Rusiyanın nüvə şantajından. Çünki Rusiya ilə bu konflikt nəticəsində çox diqqətlə baxdılar, Rusiyanın donanma gücünü və demək, onu gördülər. O cümlədən
Rusiyanın dənizaltılarının hamısını kosmosdan görə bilirlər. Baxın, bu gün Amerika o texnologiyaya sahibdir ki, dənizaltı nədən ötürüdür ki? Onu görməsinlər, güya o sürpriz bir yerdən, okeanın bir yerindən çıxıb raket atsın. Amma o dənizaltıların hamısını bu gün görür. ABŞ, deməli təhlükəsi yoxdur. Donanmanın vəziyyətini mən sizə dedim. Hava hücumundan müdafiə sisteminin vəziyyətini mən sizə dedim. Demək, raketlərin vəziyyətini izah elədim. Bunun hamısını qərb oturub hesablayır. Ona görə onların qorxusu çıxdı. Müharibə təzə başlayanda etiraf eləmək lazımdır ki, qərbdə Rusiya haqqında lazım olduğundan yüksək qiymət var idi. Həqiqətən də Rusiyanı böyük bir hərbi qüdrət sayırdılar. Amma bu savaşın gedişində o hərbi qüdrət devalvasiyaya uğradı. Real olaraq Rusiya silahının nə olduğu çıxdı ortalığa. Hətta bizim qardaş Türkiyə belə yanılmışdı. Elə bilirlər ki, bu S-400-lər çox dəhşətli silahlardır. O S-400-ün iki bataryasını almaqdan ötürü, görün, təsəvvür edin, nə boyda bir problem yaşadı Türkiyə-Amerika münasibətləri. Türkiyə F-35 proqramından çıxmalı oldu. İki batarya S-400 almaqdan ötürü. İndi onun hər bataryasını 1 milyonluq Atakam raketləri vurub məhv edir. 30 il bundan qabaq istehsal olunmuş raketlər. Ona görə indi artıq NATO şantaja boyun əyməli. Baxın. İndi NATO baş katibinin biz də öz nüvə silahlarımızı hazırlıq vəziyyətinə gətiririk deməyi, o deməkdir ki, şantaj keçməyəcək. Bax, Rusiyaya verilən mesaj bundan ibarət idi, şantaj keçməyəcək. Rusiya elə bir vəziyyətə gəlib çıxıb ki, artıq nə şantaj, nə əlavə eskalasiya ona çarə deyil. Səhv qərar verilir. Bilirsiniz, 24 fevralda Ukraynanı işğal etmək qərarı səhv qərar olur. Biz bunu burada dərk edirdik. Çox təəssüf ki, yəqin Rusiyada da dəyişik edənlər çox bilir. Amma tək adam hakimiyyətidir deyə. O tək adam hakimiyyəti Putinə deyə bilmədi ki, bu qərar səhvdir. Əgər diqqətli bizim izləyicilər bəlkə xatırlayarlar. O hücumdan 1-2 gün qabaq Təhlükəsizlik Şurasının iclasını keçirəndə bircə o Narışkin keçəliyə-keçəliyə çaşıb qalmışdı. Amma çətinliklə nəsə müharibədən kənar yollar təklif eləmək istəyirdi. Gördünüz Putin onun üzərinə necə bir sifət göstərdi, özünü yığışdırdı və özünü toparlayıb o da savaşa haqq qazandırdı. Narışkin kim idi? Xarici kəşfiyyata baxan məsul şəxs Putinin komandasında. Yəni ola bilsin ki, Putinin komandasında bu qərarın səhv olduğunu bilənlər var idi. Amma baxın, bax bu da bizim üçün çox ibrətdir. Ümumiyyətlə orada baş verənləri biz sadəcə o dedektiv film kimi izləməli deyilik, müharibə filmi kimi. O bunu hansı silahla vurdu, o bu ona hansı silahla vurdu. Dünyanı başa düşmək üçün izləməliyik biz. Və dünyanı həm də o mənada başa düşməliyik ki, bir, tək adam hakimiyyətləri, dövlətləri bəlaya salır, həmin Şimali Koreyada olduğu kimi, Rusiyada olduğu kimi. Burada iki idarə etmə sistemi üz-üzə gəlir. Tək adam hakimiyyətləri və kollegial hakimiyyətlər. Tək adam hakimiyyətləri həmişə səhv qərar verir, həmişə uduzmağa məhkumdur. İki, texnologiyada, İqtisadi inkişafda, hərbi inkişafda, demokratiyalarda. Heç bir tək adam hakimiyyətinin dünyada nə texnoloji baxımından, nə informasiya baxımından, nə siyasi güc baxımından, nə iqtisadi güc baxımından üstünlük qazanması imkanı yoxdur. Çünki inkişafın əsasını rəqabət yaradır. Rəqabət mühiti olmayan heç bir ölkədə müasir iqtisadiyyat da ola bilməz, güclü ordu da ola bilməz və s. Bunu da biz özümüz üçün bilməliyik. Yəni, biz Rusiyanın dünya ilə bu qlobal qarşı durmasını müşahidə edən zaman biz təkcə ona baxmalı deyilik ki, bəli, bizim burada marağımız var ki, Ukrayna ərazi bütövlüyünü qoruya bilsin, Rusiya qalib gəlməsin ki, sırada biz olmayaq. Bunu hamımız başa düşürük ki, Rusiya qalib gələcəyi təqdirdə o imperiyada bizi də qoşmaq istəyərdi. Bu maraqlar var. İlkin olaraq əlbəttə buna baxırıq. Amma həm də ona baxmalıyıq ki, baxın, burada iki idarə etmə sistemi, iki dünya görüşü mübarizə aparır və rəqabətdən yana olan, böyük Rəsulzadənin dediyi kimi, insan haqlarından yana olan tərəf, demokratiyadan yana olan tərəf, kollegial idarə olunan tərəf, cümhuriyyətlərdən yana olan tərəf qalib gəlir və həmişə də belə olacaq. Çünki heç bir halda tək adam hakimiyyətləri hər şeyi bilə bilməz və düzgün qərarlar verə bilməz.